5 şeyi vəsiyyət eləyirəm ki, o 5 şeyi əldə eləmək üçün dəvələrə minib uzaq səfərlərə çıxsınız, yenə də yeri var. Layiqdir ki, siz bu 5 şeyi əldə eləmək üçün dəvələrə minib səhraları gedəsiniz ki, bu 5 fəziləti əldə eləyəsiniz. Birinci nədir? Buyurur sizlər Allahdan başqasına ümid bağlamayın. Bu birinci sifarişimdir sizə. Allahdan başqasına arxalanan arxasız qalar axırda. Bunu danışmışam, Həzrəti Yusifi qardaşları aparıb quyuya atanda, qardaşları paxıllıq elirdi, həsəd var idi. Həzrəti Yaqub deyirdilər, onun niyə bizdən çox istəyir? Aparırlar quyunun içine atmağa, Yusif gülümsəyir, gülür. Qardaşları deyir ki, quyuya atılırsan, belə bir çətin məqamda gülməyin mənası nədir? Buyurur, mən bir zaman baxdım sizə, gördüm neçə qardaşım var, dedim, mənə kim nə ziyan toxundura bilər, mənim neçə dənə qardaşım var. Bu qədər arxam, dayağım var. İndi Allah mənə başa saldı ki, arxalandığın adamların əli ilə quyunun dibinə düşürsən. Və quyuda köməksiz qalanda ki, hər qapı Həzrəti Yusifin üzünə bağlı idi, Allaha təvəkkül elədi, Allah da quyunun dibindən çıxartdı onu. Bu peyğəmbərlərin hamısının getdiyi yol olub, peyğəmbərlərin vəsiləri, imamlar bu yolu gedir və bütün fəzilətli insanlar. Arxalananda ancaq Allaha arxalananın və əleyhissalam da buyurur ki, birinci sizə tövsiyəm budur ki, ümidinizi Allaha bağlayın. Qalan şeylər hamısı vasitədir. Amma deməyin, filan kəs qoymaz filan şey ola, filan kəs varsa belə olmaz. Allaha arxalananın həm şəxsi, həm ictimai işlərinizi Allaha tapşırın. Allah da güman eləmədiyiniz yoldan sizə yardımcı olar, sizə kömək eləyər. Bu bir. İkinci buyurur, günahlarınızdan başqa heç nədən qorxmayın. Heç kəsdən qorxmayın, günahlarınızdan başqa. Sizə ziyan toxundura bilməzlər. Sizi öldürərlərsə də bu sizin üçün ziyan olmaz. Ən qatı düşmənin insana eləyə biləcəyi ən ağır bir şey insanın öldürməkdir, bundan da sizə ziyan olmaz. Əgər düz yolda olsunuz, ölüm də saadətdir. Amma günahdan qorxun. Çünki günah sizi rüsva eləyər, günah sizi həlak eləyər, dünyanın və axirətin bədbəxtçiliyinə düçar olarsınız. Bu iki. Buyurur, üçüncüsü budur ki, bilmədiyiniz şeyi sizdən soruşan vaxt, çəkinmədən deyin, bilmirik. Baxırsan, o qədər mühüm məsələdir ki, bu 5 tapşırığın içində qərar tutub. Vaxt olsa inşallah bunu danışarıq ki, niyə görə bu xüsusiyyət gəlib bu 5 şeyin içində qərar tutub? Çünki çox şeydən xəbər verir. İnsanın öz bilməməyini etiraf eləməsi onun mənəvi kəmalının göstəricisidir. Və bizim böyük fəzilətli alimlərimiz Əllamə Təbətəbai kimi adam ondan bir məsələ soruşanda qəsdən uzadan deyərdi ki, bilmirəm. Hətta bəzən bildiyi məsələyə deyirdi ki, baxıb deyərəm. Çünki bu təvazökarlıq xüsusiyyətidir və insanın əslində mənəvi kəmalı üçün ən birinci vacib şərtlərdən biri insanın mənəmçilikdən azad olması. O da əleyhissalam bunu vurğu ilə deyir. Bilmədiyiniz şeyi soruşsalar, çəkinmədən deyin, bilmirəm. Və əgər görsünüz ki, yox, bu cavabı demək sizə çətindir, o zaman bilin ki, sizdə ciddi nöqsan var ki, bilmədiyiniz şeyi yalandan nəsə cavab deməyə çalışırsınız. Bu üç. Dördüncüsü buyurur sizdən bir adam bir şeyi bilmirsə, öyrənməkdən utanmayın. Yaşlı kişisənsə, 90 yaşında Ünvan-ı Bəsri gəldi İmam Sadiqin yanına, dedi, ağa bilmirəm, məni öyrət, məni başa sal. 90 yaşında kişi idi, imam əvvəl onu qəbul eləmədi. O getdi, təvəssül elədi imamın qapısında nə qədər qalandan sonra o 90 yaşında imamdan dərs öyrəndi və imamın ona dediyi hədis indi ən mötəbər, ən dolğun hədislərdən biridir. İmam Sadiqin Ünvan-ı Bəsriyə nəsihətləri yadımdadır. Mən bir orucluqda bu məsciddə o nəsihəti 30 gün ərzində tərcümə eləmişik. İmam Sadiqin Ünvan-ı Bəsriyə nəsihətləri uzun Bəsrədən gəlmişdi ki, 90 yaşında İmam Sadiqdən öyrənsin. Elm öyrənmək gec deyil və bilmədiyi soruşmaqdan utanma. Çünki qiyamətdə desəm bilmirdim, Allah deyəcək, niyə öyrənmədin? Onda üzür gətirə bilməyəcəksən. Bu dördüncüsü və axırıncısı buyurur, sizə səbri tapşırıram, səbirli olun.
Səbrin imana münasibəti başın bədənə olan münasibəti kimidir. Başsız bədəndə xeyir olmadığı kimi səbirsiz imanda da xeyir olmaz. Birdən günah sizə üz tutanda səbr eləyin, günaha getməyin. Müsibət üz tutanda səbr eləyin, naşükürlük eləməyin. İbadət, itayətin çətinliyinə dözün. Əgər bu səbir sizdə olarsa, o zaman iman da olar. Əleyhissalamın bizə nəsihət elədiyi 5-ci xüsusiyyət səbirdir ki, buyurur, əgər dəvələrə minib səhraları gəzsöz, bunu əldə eləmək üçün yenə də yeri var. Allah bu sözləri bizim ürəyimizdə təsir eləsin inşallah.